Bina altçılıqda qəşəng bir dənə həyət evi satılır. İpotekaya da yararlıdır. Torpağın da evində ayrıca kupçaları var. Torpaq sahəsi 4.16 sotun içərisindədir. Deməli, 2 mərtəbəli monolit tikilidir. Həyətə rahat 8 dənə maşın sığır, yerləşir. Çölündə belə manqalxanası, letni kuxnası, həm də besedkasıdır. Paket kupçadır, çıxarışdır. Dəyəri 210 min manatdır. İndi ətraflı nə varsa videoda görəcəksiniz, nə var, nə yox. Əsas yoldan 15 metr aralıdır, yəni 15 qapıdan çıxdın, 15 addım marşruta minə bilirsən. Ondan sonra başqa nə deyim sizə? Təmiri yenidir, təmirdən sonra yaşayış olmayıb. Qiymətdə çox cüzi bir endirim real alıcıya eləmək olar, yəni dəhşətli endirim gözləməyin. Bina atçılığın prestijli yerindədir, yəni bahalı yerindədir. Mətbəx mebelini görürsünüz. Siz də bu ərazilərdə ev satmaq istəsəz, ev almaq istəsəz, bizlə əlaqə saxlayın. 050-070-654-9157. Kanalımıza abunə olmağı unutmayın. Satışda olan evləriniz varsa, bizim vasitəmizlə daha tez sata bilərsiniz. Hal-hazırda statistikaya əsasən, Birlik Əmlak Daşınmaz Əmlak Agentliyi ölkədə satışlarına görə və səhifənin aktivliyinə görə birinci yerdədir. Səhifəmizdə reklamlar yerləşdiririk, ödənişli reklamlardır. Özümüz gəlirik, yerində çəkirik videosunu və paylaşırıq. Həyət evləri üçün bu xidmət 200 manatdır hal-hazırda Bakı şəhər daxili. 200 manat ödəyirsiniz, biz gəlirik, evi çəkirik, reklam eləyirik və satırıqsa 2%-dən sonda reklam pulu da çıxılır. Hal-hazırda reklam qiymətlərimiz belədir. Yəni, absurd qiymətlərimiz yoxdur. Bəzi əmlak şirkətləri 1000-2000 manatlara çəkilişlər eləyirlər, amma Allah hamısının işini avand eləsin. Amma biz ən böyük kanal olaraq sizin işinizi münasib qiymətə görürük. Səliqəli, rahat. Yəni, tez bir zamanda satışına kömək eləyirik. Biraz çox danışdım deyəsən. Nəsə, özünüzdən müğayət olun. Hər şey yaxşı olar. Torpaqlarımız da işğaldan azad olundu. Vəsəl, bir dənə Qarabağ uduzmasaydı, Dinamo Zagrebə. Bütün əhval ruhiyyəmiz yaxşı idi. Nəsə, özünüzdən müğayət olun, sağ olun. Balkonu da bax, belə qəşəng açırsan, çıxıb oturursan, mənzərəli yer. Ətrafda da ki, hamısı görsünüz də bahalı evlərdir. Bura binaçılığın yaxşı yeridir. Nəsə, hələlik, özünüzdən müğayət olun.